Sizce ideal bir avtomobil necə olmalıdır? Ekonomik yoxsa üstün mühərrikə sahibi bir avtomobil? Hamının şamını axtardığı statusunu almış bir avtomobil deyə bilərəm. Ekonomika da olsun, dözümlülük de olsun. 2014-cü il Kia Cerato. Əsasən də rəsmi satış mərkəzindən alınma avtomobillər öz popülərliyi və bazar qiymətinin digərlərindən yüksək olması ilə seçilir. Avtomobil problem tanımayan 16 klapanlı 2 litrlik Dodge mühərrikli işlə təchiz olunub və 156 at gücü hasil edir. 194 Nm fırlanma anına malik bu avtomobili 92 oktanlı yanacaq da çox rahat şəkildə hərəkətə gətirə bilir. Qaldı ki, texnoloji üstünlüklərə və interyerə 2023-cü ilin avtomobildən heç də geri qalmır deyə bilərəm. Çatışmayan bir dənə şey Android monitorudur. Xüsusən avtomobillər öz popülərliyi ilə əsasən. Bugün yenə çəkiliş köynəyimi geyinmişəm. Gün batıb hələ bir. İşıq sensoru, LED tipli gündüz işıqları, halogen tipli lupa faralar, ön park sensorları və duman əleyhinə işıqlar. Arxa kamera, ICE LED texnologiyalı arxa LED optika, arxa park sensorları. Bu 7 ayrı dioddan 5-i stop işıqıdır, 2-si isə duman əleyhinə işıqlardır. Avtomobilin mühərrikini söndürəndə sürücü rahat avtomobildən düşə bilsin deyə oturacaq arxaya avtomatik gəldiyi üçün buradakı məsafə o qədər də geniş deyil. Lakin maşın işe düştüğü zaman oturacak avtomatik qabağa gedir. Arxa oturacaklara daxil 4 oturacağın her biri dəyirli özlənibdir. Burada isə bir kondisioner deflektorları var. Arxa oturacaklarda oturacakların isirilməsini də görmək istəyərdim açığı. Avtomobilin yanına yaxınlaşında güzgünün avtomatik açılması, güzgünün altında və zamoklarda ışığın olması kiçik bir detal olsa da avtomobilə xüsusi rəğbət qazandırır. İnteriyerdə isə o qədər də uğurlu olmayan dəyirli özlənmiş bir multisükan və ən kiçik smartfon ekranından da kiçik olan deyərdim. Bir sensor ekran mövcuddur. Həmçinin avtomobil start-stop və açarsız daxılılma ilə təchiz olunubdur. Mediada isə Bluetooth, AUX və USB girişləri sizin köməyinizə çata bilər. Qızdırıla bilən ön oturacaqlar, həmçinin ventilyasiya və yaddaş paketi ilə təchiz olmuş bir sürücü oturacağı var burada. Videonu bəyənməyi və səhifəmizə abunə olmağı unutmayın.